Mən sizə deyim, dünənləri bir qrup beynəlxalq qeyri hökumət təşkilatları Azərbaycanın İAİT-də fəaliyyətinin dayandırılması ilə bağlı bir müraciət edib. Çox mənasız və çox Azərbaycan vətəndaşlarına üçün, vətəndaş cəmiyyətinin təhlükəli olan bir müraciət. Onlar orada qalıblar, özləri üçün çox yaxşı da həyat. Onlar başa düşmürlər ki, bizim vətəndaş cəmiyyəti hansı işlərlə məşğul. Bizim vətəndaş cəmiyyəti nələrin? Biz bu prosesləri yaşayan bizlərik. Tərəqqi Sosial Tədqiqatlar İctimai Birliyi və Tərəfdaşı Region Beynəlxalq Analitik Mərkəz Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin dəstəyi ilə vətəndaş cəmiyyətinin bazarlarının inkişafı layihəsi çərçivəsində tədbirlər həyata keçirməkdədir. Növbəti belə tədbir mart ayının 3-də keçirilib. Tədbirin məqsədi vətəndaş cəmiyyəti təmsilçilərinin və hökumətin təmaslarının gücləndirilməsinə töhfə vermək, birtərəfli məlumatların yayılmasının qarşısını almaq və müzakirə nəticəsində daha ciddi irəliləyişlərə nail olmaq üçün səy göstərməkdir. Qeyri-kommersiya təşkilatları üçün vergidən azad olmanın vacibliyi, vətəndaş cəmiyyətinin inkişafı üçün dövlət büdcəsindən ayrılan vəsaitlərin artırılmasının zərurət olması, qrant haqqında və qeyri-hökumət təşkilatları, ictimai birliklər və fondlar haqqında qanunlara əlavələrin, həmçinin dəyişikliklərin edilməsi üçün təkliflər və digər mövzular silsilə formatında təşkil ediləcək müzakirələrdə geniş yer tutacaq. Eyni zamanda mövzular göstərilən məsələlərlə məhdudlaşmaya və digər mövzularında iştirakçılar tərəfindən qaldırıla biləcəyi bildirilib. Onlar bunu sadəcə başa düşmək iqtidarında deyillər və güya bizim işlərimizin yaxşılaşdırılması ilə bağlı. Və mən isə bilirəm ki, çox yanlış bir yanaşmadır. Məsələ burasındadır ki, onları maliyyələr, onları məlumatlandıran şəxslərin bir çoxları buradakı bəzi vətəndaş cəmiyyəti nümayəndələri. Onlar özləri cəsarət edib, onlar burada sözlərini deyə bilmirlər, onlar vasitəsilə. Onlara ötürürlər yanlış məlumatları, yalan məlumatları. Onun nəticəsində onlar bax belə bir təkliflərlə çıxış edirlər ki, Azərbaycanın beynəlxalq qurumlardan çıxardılması ilə bağlı, fəaliyyətin dayandırılması ilə bağlı. Amma sadəcə olaraq onu anlamırlar ki, bunların çıxması, Azərbaycanın həmin fəaliyyətlərdə, həmin beynəlxalq təşəbbüslərdə fəaliyyətin dayandırılması nəyə gətirib çıxardacaq da bütün vətəndaş cəmiyyəti? Vətəndaş cəmiyyəti yeni məhdudiyyətlər yaratmasına gətirib çıxardacaqlar. Biz tutaq ki, məqam sənə şəffaflıqla bağlı təşəbbüsün üzvüyük, biz buna bir fürsət kimi baxırıq, biz buna vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı əlavə bir resurs kimi baxırıq, amma bir çoxları isə, eyni zamanda buradan da bəziləri var, bəziləri xaricə qaçıb gizlənən var. Gizlənən yox, orada fəaliyyətlər göstərən müxtəlif, belə deyək ki, təşkilatlardan vəsait alıb, özlərinə yer qurban kimi göstərib. Amma təbii ki, Azərbaycan vətəndaş cəmiyyətinin inkişafı namını heç bir iş görməyən və görmək istəmək, görmək istəyi də olmayan şəxslərin birgə fəaliyyəti nəticəsində bizim üçün yeni əlavə problemlər yaratmaq. Mən isə bilirəm ki, siz həm bu layihə çərçivəsində o tədqiqatlarınızı davam etdirməlisiniz, belə deyək, təklifləriniz, hökumətə təkliflərinizi davam etdirməlisiniz. Verin təklifləri, heç bir problem yoxdur bununla bağlı məsələlərdə. Biz birlikdə səylərimizi birləşdirək ki, hökumət bizim vətəndaş cəmiyyətinin məhz Azərbaycanın maraqlarını, milli maraqlarını xidmət etdiyini bir daha görsün. Onsuz da zaten burada iştirak edən bütün təşkilatlar və burada iştirak edən çoxsaylı qeyri hökumət təşkilatlarının yeganə məqsədi Azərbaycanın cəmiyyətinə xidmət etməkdir, Azərbaycana töhfə verməklə bağlı məsələdir.